Əziz qardaşım, ümumiyyətcə bunun bir neçə səbəbi var. Yəni Allah tərəfindən yaradılış səbəbi var. Onlardan məsələn biri budur ki, qadın bədənində o təzyiq çox olur. Qan təzyiqi çox olur. Ümumiyyətcə belə deyək, əgər o müəyyən bir zamanda bir yerdən çıxmasa, vurub içərini sıradan çıxarda bilər. Bədəni sıradan çıxarda bilər. Ona görə Allah Teala yaradılışda belə bir xüsusiyyət qoyub qadında ki, qadın o müəyyən bir vaxt ərzində o qanı özündən təmizləyir. Və həmçinin də indi bu uşağın yaradılış formasında necə ki, Qurani-Kərim vurğulayır, eləcə də belə deyək də bu müasir texnologiyanın baxanda görsənir ki, bu uşaq ki, ana bətnində olur, o ananın həmən o aylıq ondan axan qanını içir. Yəni, qanı ilə qidalanır. Ana bətni ilə uşağın göbəyinə bir, belə deyək də, bir boru vasitəsilə həmən o uşaq oradan qidalanır. Yəni, ana hamilə olduğu vaxtdan ta dünyaya gətirənə qədər aybaşı görmür, heyz qanı görmür. Çünki onu uşaq qəbul edir. Bu da bir qida olaraq, belə deyək də, uşağın qidalanması üçün bir Allah Teala tərəfindən yaradılışdır.